Hər vaxtınız xeyir olsun. Mən bugün hazırladığım belə bir gözəl, incə, təbii güllərlə olan tortun hazırlanmasını sizlərlə də bölüşmək istəyirəm. İndi isə tortun hazırlanmasına keçək. Tort hazırlamaq üçün biskvitləri və kremini əvvəlcədən hazırlamışam. Tortun biskvitlərini 18 diametr olan formada hazırlamışam. Hündürlüyü 12 santimetredir. Kremi plambir kremdir. Biskviti sürlə ıslatdıqdan sonra üzərinə plambir kremi çəkirəm. Kremi bir gün əvvəlcədən də hazırlaya bilərsiniz. Həm biskvitin, həm də kremin resepti kanalımda var. Daxil olub oradan izləyə bilərsiniz. Kremi çəkdikdən sonra qovulub doğranmış qoz ləpəsi, şokolad tikələri, karamel sosu əlavə edirəm. Əgər siz bunları sevmirsinizsə, çərəzlərlə, quru meyvələrlə də bunları əvəz edə bilərsiniz. Bu qayda ilə tortu yığıram. Tortu axşamdan yığmışam. Tort üzünü səhərə qədər soyuq üzüdə tutub. Həm şəkkimdə tortun biskvitlərini südlə isladıram. Əgər istəmirsinizsə südlə isladmaq, şərbətlə də islada bilərsiniz. İndi isə tortun üzərini qanaşlayıram. Qanaş tortun astarıdır. Qanaş xırda biskvit tikələrini, cökə yerləri örtür. Üzərinə üz qat kremi və yaxud da şəkər xəmiri örtərkən heç bir problem yaşatmır. Qanaşladıqdan sonra tortu soyuducuya yerləşdirirəm. Ən azı yarım saat 40 dəqiqə boyunca soyuducuda qalmalıdır ki, qanaş bərkisin, üzərində işləmək rahat olsun. İndi isə üzərini kremlə örtürəm. Krem qaymaqlı kremdir. Əvvəlcə spatula ilə kremi hər bir tərəfinə tortun yayıram. Sonra isə şpatillə hamarlayıram. Əgər sizə belə çətinlərsə, şirniyyat torbasına da kremi doldurub tortun kənarlarına vura bilərsiniz. Sonra isə çökək qalan yerlərə yenidən az-az krem doldururam və yenidən hamarlayıram. Hər bir tərəfinə bu qayda ilə az-az krem vurub, sonra yenidən şpatillə hamarlayıram. Üzərindəki artıq kremi yığıram. Tortu biraz da yer aşığı verilsin deyənə tortun kənarlarını bu qayda ilə kandurinlə zər vururam. Kandurinə bir balaca spirt əlavə etmişim. Toperi tortun üzərinə yerləşdirirəm. Məndə taxta toperdir. Kimdəcə lazer toperi varsa heç bir problemi yoxdur. Lazerdə işlədə bilər. Gül isə 2 güldən
istifadə edirəm güllərin uç hissələrini. Stres vurmuşam. Xanımlar, vurmaya da bilərsiniz. Bu bir problem deyil. Spirt vurursunuz. Onunla dişləyirsiniz. Belə qorxulu bir şey yoxdur burada. Tort biraz da gözəl görsənsin deyə tortun aşağı hissəsinə də gülləri vururam. Dediyim kimi məndə iki cür gül var. Sizin bağınızda baxsanız da və yaxud da əlinizin altında hansı gül varsa ondan istifadə edə bilərsiniz. Məndə ramaşka ilə qızıl güldür. Sonra isə tortun üzərinə roz rənglə xırda ürəklər və mirvarilər səpirəm. İnanıram ki, tortumu bəyəndiniz. Bəyəndinizsə like düyməsini basmağı unutmayın. Abunə deyilsinizsə abunə olun. Gözünüzün qarşısında bir videonun da sonuna çatdıq. İnanıram ki, bu videonun da yararlanacaqsınız. Allah'a emanet olun. Yeni videolarda görüşene kadar. Helalik.